Qida Təhlükəsizliyi Agentliyi və Rusiyanın Baytarlıq və Fitosanitar Nəzarət üzrə Federal Xidməti arasında qida təhlükəsizliyi sahəsində səmərəli əməkdaşlıq çərçivəsində yaxın günlərdə Azərbaycandan Rusiyaya quşçuluq məhsullarının, xüsusilə də ərzaqlıq yumurtanın ixrac olunmasına başlanılacaq. Bu sözləri jurnalistlərə açıqlamasında Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli deyib. Rosselxoznazon rəhbərliyi ilə ən əsas razılığa gəldiyimiz məqamlardan biri də ondan ibarətdir ki, biz bu açıqlamanı bugün edirik. Azərbaycan Respublikasından artıq yaxın günlərdə Rusiya Federasiyasına quşçuluq təsərrüfatlarının məhsullarının əsasən də ərzaqlıq yumurtanın ixrac olunması ilə əlaqədar razılıq əldə olunub. Bu da qida təhlükəsizliyi nəzarəti sisteminin artıq Azərbaycanda sənaye quşçuluq səviyyəsində beynəlxalq standartlara uyğun olmağından irəli gəlir. Qeyd eləyək ki, Federal Xidmətin rəhbəri Sergey Dankvert Azərbaycanda səfərdə olub. O, Başnazir Əli Əsədov və Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli ilə görüş keçirib.